İsveti Sumqayıt Dövlət Universitetinin rektoru Rüfət Əzizov sizə salam və sayğılarını çatdırmağa rica etdi. Mən onu hamınızı çatdırıram. Yəni, üzrlü səbəblərə görə işin çoxluğundan və yanında olan qonaqların olması bu günlərə bu tədbiri gəlib, yəni sizlərin bir yerdə iştirak etməsini mümkünsüz etdi. Amma bizə tapşırdı və biz də onun salam və sayğıları sizə çatdırdıq. O ki, qalı tədbirin formatı ilə bağlı, burada Mirvari Dilbazi Poeziya Evi Məclisi səfirlərimizə, o Kələqayı ilə bağlı gözəl bir tədbir ideyasını həyata keçirmək artıq üzrədir. Kələqayı ilə bağlı nə demək istəyərdim? Mən bu standart şablon o fikirlərdən, sözlərdən biraz kənara çıxmaq istəyirəm. Ümumiyyətlə, Kələqayı nədir? Mən tarixi aspektdən yanaşmaq istəyirəm. Hələ eramızdan əvvəl 5-ci səhrə, 5-ci, 6-cı illərində, əsrlərində Midiya dövlətində, 1-ci Daran dövründə sarayda qadınların əksəriyyəti geyim forması şal olmuşdu, kələqayı olmuşdu. Azərbaycanda əslində kələqayı və şal qədim zamanlardan artıq gözəl xanımlarımızın atributlarından biridir. Erkən və orta əsrlərdə Azərbaycan saraylarında, ümumiyyət Azərbaycan belə deyək, qadınların geyim forması olmuşdur. Kələqayının müxtəlif rəmzi bir formaları da var, rəngləri ilə bağlı da var. Əsasən, kələqayımızı biz fikir veririk ki, buta xüsusi yer tutur. Kələqayın rəngləri də, yanaşmaları da müxtəlifdir. Hətta mənim yadıma gəlir ki, bizim nənələrimiz kəndlərdə, rayonlarda mütləq olaraq başında tirmaşal olardı, kələqayı olardı, başda örtüklərlə, yəni onu bağlayardılar. Hətta biz Novruz bayramı ərəfəsindəyik, artıq biz dünən yer çərşənbəsi, qarşımızda torpaq çərşənbəsi, ilaxı çərşənbə gəlir və hətta bizim Novruz ənadə ənələrində belə o şal rəmzi bir xarakter daşıyır. Hətta biz elçiliyə gedəndə o vaxtı zamanları, qədim zamanlarda oğlan evi qız evinə qırmızı kələqayı şal və üzüyü hədiyə edərdilər. Qız evi oğlan evinə ağ rəngində bir şal kələqayı hədiyə edərdilər. Azərbaycanda ümumiyyətlə səhv eləmirəmsə, kələqayı bu şal istehsalı 19-cu əsrdə, 20-ci əsrin əvvəllərində çox geniş yayılmışdı. Amma daha sonra biz 1917-ci ildə inqilab baş verəndən sonra Rusiyada biz Azərbaycan müstəqilliyi 23 ay yaşayandan sonra biz Sovetlər Birliyinə daxil olandan sonra bu sahə bizdə bir balaca da demək olmaz, müəyyən qədər artıq geriləməyə səbəb oldu. Əsasən də istehsal edən kələqayı şal İsmailın Bastal bir kəndi var, bir də Gəncədə son zamanlar belə deyil, o dövrdə inkişaf etmişdi. Və nə yaxşı ki, şükürlər olsun biz 91-ci ildə Azərbaycan müstəqilliyi bərpa edəndən sonra Azərbaycan öz milli irsini müxtəlif sahələrdə, o cümlədən də tirmə şalıydı, kələqayla gələndə də yəni artıq bunu bərpa etmiş oldu. Və 2014-cü ildə bu UNESCO xətti ilə biz özümüzü bir milli sərvəti olaraq kələqayını artıq o həmən o daxil etdiyi o siyahıya və artıq 10 il tamam olur ki, yəni biz bunu artıq yaşayırıq və yaşadırıq da və bundan sonra da yaşadacaq. Mən uzun-uzadı, yəni bu haqda çox danışmaq istəmirəm. Artıq hamımız kifayət qədər yaxın məlumatlısınız və bugün də bu tədbir artıq sizin qarşınızda, yəni ki, artıq təqdim olunacaq. Mən rektorun icazəsi ilə və öz adımızdan, böyük müəllim heyətindən, professor müəllim heyətindən sizləri salamlayırıq və qarşıda gələn Novruz bayramı, yəni yazın gəlişi münasibəti ilə sizləri hər birinizi təbrik edirəm. Çox sağ olun.